Bismillahirrahmanirrahim. Ramazan ayı həm də əziz Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləmin əti ətimdən, canı canımdan dediyi müminlərin əmiri ələliki salamın şəhadət günlərinin təsadüf etdiyi bir aydır. Bu münasibətlə istərdim ki, ələliki salamın şəxsiyyətində həyatımız üçün önəmli və faydalı olan incə bir nüansı diqqətinizə çatdırım. Əleyhissalam üçün önəmli olan məsələ insanlarla münasibətdə insanlığa dəyər verməkdir. Buna görə də o malikəşləri Misrə vali təyin etdikdən sonra bir bəyannamə tərtib edir. O bəyannamədə malikəşlərə deyir, malik, getdiyin yerdə insanlar ya dində səninlə birdilər, ya insanlıqda birdilər. O bütün digər birliklərin hamısını bir kənara qoy, insanlarla münasibətdə o insanlığa dəyər ver, o insanlığa diqqət ayır. Əleyhissalam bütün həyatı boyu da bunu tətbiq edirdi. Artıq bundan sonra əgər insanlar dəyərlərə hörmət etməsəydi, insanlığa hörmət etməsəydilər, insanlıqdan çıxsaydılar, Əleyhissalam onlara qarşı sərt davranırdı. Bunu biz bir Quran ayəsi ilə istərdim diqqətinizə çatdırım. Allah Taala Fəth surəsinin 12-ci ayəsində belə buyurur. Əuzu billahi minəşşeytanirracim. Muhammedun Rasulullah. Vallazina ma'ahu əşiddəu aləl kuffar və ruhamau beynəhum. Tərahum rukkan succadan yabtagun fadlan minallahi və rizvana. Sadəqallahu aliyyul azim. Muhammed sallallahu aleyhi və alihi və sallam Allah'ın elçisidir. Onunla birlikdə olanlar düşmənlərə qarşı sərt, öz aralarında isə mehriban, mülayim və mərhəmətlidirlər. Onları Allahdan lütf və razılıq diləyərək rükü və səcdə halında görərsən daim. Əleyhissalam bu cür insan idi. İnsan ki, kafir oldu, bütün dəyərlərə qarşı hörmətsizlik etdisə, İnsanlığın adına ləkə gətirdisə, əleyhissalam artıq orada sərtləşirdi. Əleyhissalamı görəsən, belə edən səbəb nə idi? Əleyhissalamın yəqinliyi idi. Yəqinlik əleyhissalam üçün ən önəmli məsələ idi. O istəyirdi ki, insanlar Allahla münasibətlərdə, Allaha inancda yəqin həddində olsunlar. Məhz bu cəhətdən Nəhcül Bəlağədə əleyhissalamın bir hikmətli kəlamı var. O hikmətli kəlamında buyurur ki, Nəvmun alə yəqin xayrun min salatin fi şək. Yəqin halında olan insanın yuxusu, yatması şək halında qılınan namazdan xeyirlidir. Mərhum Deyləminin İrşadül Qulub adlı bir əsəri var. Orada qeyd edilir ki, əleyhissalam günlərin birində gecənin yarısına qədər işləmişdi. Kufə məscidində idi və Kufə məscidindən qayıdırdı. Artıq gecənin yarısını keçmişdi. Yanında da o məşhur səhabələrindən olan Kumeyl də yanındaydı. Deyir, gəldilər bir evin yanından keçəndə gördülər ki, evdən həzin bir ağlamaq səsi gəlir. Bir adam həzin-həzin ağlaya-ağlaya bir ayə oxuyur. O ayə bu idi. Əmmən huvə qanitun ənə əlləyli səcidən və qaimən. Gecənin yarısı, gecənin bir hissəsi səcdə və qiyam halında Allaha ibadət edən insan. Kubeyl bu ayəni eşidəndən sonra onun içində bir həmin insana qarşı bir rəğbət hissi keçdi. Elə bu vaxt əleyhissalam dönüb ona deyir ki, Kumeyl, vaxt gələcək bu adam, vaxt gələcək mən sübut edəcəyim ki, bu adam cəhənnəmlikdir. Kumeyl deyir, mənə çox qəribə gəldi əleyhissalamın bu deməsi. Yəni, belə bir halda gecənin ortasında bu şəkildə ibadət edib bu ayəni ağlaya-ağlaya oxuyan adam necə cəhənnəmlik ola bilər? Əleyhissalam bunun haqqında niyə bu ifadəni işlətsin axı? Deyir, vaxt gəldi Nəhrəvan döyüşü idi, Xəvaric əleyhissalama qarşı qiyam qaldırmışdılar. Deyir, bir də onda gördüm, əleyhissalam məni səslədi. Deyir, getdim gördüm, əleyhissalam Zülfüqarı söküyüb bir nəfərin boğazına deyir, Kumeyl. Vaxt var idi, sənə dedim ki, bu adam cəhənnəmlikdir və gün gələcək bunu sübut eləyəcəm ki, bu cəhənnəmlikdir. Bu, həmin adamdır ki, oxuyurdu ki, Əmmən huvə qanitun ənə əlləyli səcidən və qaimə.
gecenin bir hissəsində səcdə və qiyam halında Allaha ibadət edən şəxs. Bax, bu həmin adamdır, o ayəni oxuyan adamdır. Allaha şək və şübhə ilə qılınan namaz lazım deyil. Allaha, insanı aparıb Allaha çıxaran namaz lazımdır. İnsanı aparıb İmam Əli əleyhissalamın vilayətinə çıxardan namaz lazımdır. İnsanı aparıb həqiqi Əli davamçısı, İmam Əli əleyhissalamın həqiqi şiəsi eləyən bir namaz lazımdır. İnsanı çirkinlikdən təmizləyən namaz lazımdır. Əgər bir namaz səni daim vilayət xəttində şübhəyə salacaqsa, bir namaz sənə əgər aparıb Əli əleyhissalamın yoluna və o vasitə ilə Peyğəmbərə çatdırmayacaqsa, o namazdansa yəqin halında yatan adamın yuxusu daha əfzəldir. Əli əleyhissalam bizə çatdırmaq istədiyi məsələlərdən biri. Ustolara kəbəsələr murtadır.